Professional Liga 22-cü tur günü daha bir qarşılaşması. Yarası komandası ilə Aventis komandası qarşı-qarşıya gəlir. Əriş komandası start yəhətinə nəzər yetirəcək yarısı komandasının qapıda kişini görəm onun üstədən Rauf. Daha sonra Korkmaz Ferro Nervis Dərit İgər Cinata Mendes komandasının qapıda İsmail onun üstədən Leyman Kapitan Ali Nurali Kamran və Kərəm Təşkil olduqca bəhs edəcəm Rauf Kapitan Ali ilə bu oynadı Kamra Nurali Ali Nurali Şimdi ilə bu oynadı Kümsün zərbi olacaq Zərbə Kamrandan Akşin ilə oynadı. Rema. Korkmaz. Turmə Fəridə doğru. Rauf. Kərəmdə qaldı top. Son şansı Rauf Fərid Sərbəsində Kamrana deydi top son olaraq Fərid Kapı qarşı ötürmə Kamran uzaqlaşdı orada Nurali Maz, Rauf Durma keçmədi, Kərəm Eli Eli Rema Künsən zərbə Tabir Künsən zərbədir, gəlsin ata İsmail Kamran oynadı. Oyunçu kəsir, ancaq oyunçu. Oyunçu. Eliyel Reyman, Nuraliye Toğra. Aman ötürməsi Kərəm. Səhsəyə düşünmə mümkün olmadı, ləki qalsız bərabərlik davam edir. Əki. Masa Toğra. Nuraldə qaldı top. Kərəm, təkrar Nural düşüncəsi faiq ayaq qoydu. Kamran Eli Reyman Eli Reyman yerdə qalmışdı Kepçobu da qeyd aldı Cərimə zərbəsi olacaq Faik Qalan zərbə Akçı Rauf Kapit kesir Kərəm Daman ötürməsi Akçinə qaldı top Rauf Sinəsilə yaxşı saxladı Fərid Qorxmaz Qapı qarşısına çevirmək istəyə Oğrusuz alanda qapıdan zərbə İsmail Elrəma Qalan zərbə
Ne fa ekte. Nurali çara. Başla tırma Nurali Akşin defeti. Rəhman təkrar zərbə Akşin. Arda arda zərbələr Nurali. Nurali fərqləndi. Hesabı atsın Nurali. Hesab 1-0 oldu. Aventis komandası 1. Arası komandası 0. Tırmın zərbəsi Akşin. Faik. Ferre. Ferret. Prov. Şişəçi rəqibinə zərbəsi top çöldən yan torları sirkələdi. Çərçivə düşmək mümkün olmadı. Fərid. Pərviz. Prov. Təkrar Pərviz. Kafadan zərb olacaq Akşi. Uzun ötürmə Fəridə doğru. Fərid. Kamranla. Faik, Fərid. Beşlər Faik düşüncəsi keçmədi. Kərəm, Nurali. Şimdə qaldı top, uzandı bir götürdü. Qaf, qapqaşına ötürmə istəyi. Daxilə Kamranla. Rəhman. Xərit, gəl düş arxaya olsun. Arxaya düş arxaya. Arxaya düşdü. Düş də arxaya düş Xərit. Orada oyunçu dəyişiklik baş tutdu. Arasa komandasında Fərviz və Abbas meydandan kənarda onların yerinə Fərruh və Emin Əli meydana daxil oldu. Fərruh. Tırməsi keçmədi. Fərruhda qaldı top. Uzun ötürmə, Nurali. Orada oyuncu dəyişikliyi verir də. Aventis komandasına baş tutub. Orxan meydanda da. Rəhmanın yerinə. Kamanın zərbəsi. Orada daha bir dəyişiklik Aventis komandasında Kərəmin yerinə Seyon meydana daxil oldu. Yaşa, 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 yaş
فايق صنع ترمى الروف يمين الي سيدا قلده طاب روف زاربة سيسر سيدشمه ممكن olmadı. Ali Baygaya koymuştu Ceyo saklayabilmedi meydanda. Emin Ali Rauf zerbesi Cinsan zerbe Herkel arkada özün oyna. Sen de sen de. Sen bu Serbesi İsmail. Xan topu kamerasından qazandırdı Akşi Rauf buralara girmişdi Eminəli Nurəli Ceyho təkrar Nurəli düşüncəsi sürüşərək topu meydandan çıxardı Künsün zərb olacaq Sağçı ne kadar çabuk da var ya. Sen çabuk da oynamıştı. Emineli Rauf Ferrak Emineli'nin ön istikametinde Şöşesi rakibine devamı gelmedi. Orxan Nurəli təkrar Orxan zərbəsi çəkir düşmək mümkün olmadı. Nurəli Cabra zərbəsi istədiyi kimi alamadı çəkir düşmək mümkün olmadı. Rauf Yaxşı keçdi rəqibini tamam edəcək O meydanda saxlaya bilmədi Abidan Ali Ötürməsi Nur Ali Çöldən yan toplarla seçkələ də çərçivə düşmə mümkün olmadı ötürməsi yanlış alanda Ceyhun oraya girdi əff etmədi fərqi 2 yüksəldi hesab 2-0 olur Avintes komandası 2 Arasa komandası 0 Ceyo ötürməsi Əli Reymana kişinin inanmaya da Fərrox Orada da bir oyuncu dəşilə başlıq Vintesi komandasına Kamranın yerinə Məhəmməd meydana daxil olub Ceyonlara pas istəyə kişinin yerindədir İsmail
Yılmaz. Hop. Rəhman geri götürmə Məhəmməd. Burada Səhəl Rəhmana qarşı çöküb. Bu da var idi. Rəma Ceo topu qarşısına yetişim topuna bilmədi. Qarmaz yan xəttən topu ilə daxil edəcək. Fai topu qarşısına ötürməyə Fai səhvini düzəltdi. Nəsə Ceo topu da oynamışdı. Ərədə qarşı. Emin Əli zərbəçi. Şön dəfə etdi. Çıxarın zərbəsi. Məhməd top meydanda saxladı. Əl-Rəman zərbə Akşin. Təkrar zərbə. Bu zərbəni də dəf etməyə bacardı. Kapitan Ali. Akşin. Çamlı Şerdin'e koru. Mehmet ötürme. Feri. Məhəmməd, Əli Rəma. Məhəmməd və qol. Qıça yüksəldi. Qıça vardıq, 3-0 alab. Emin Əli, zərbə və qol. Fərq bir qədər azalır, 3-1 oldu hesab. Vendiz komandası 3. Qarasa komandası 1. Verdi Günçan Sərbə. Artıq birincisə də son dəqiqənin içərisində qarşılaşmada. Hey!
Kaan. Şimdi uzaklar şurada daha bir. Kümçen zerbe. Yani gel işine zerbe. Kesir şu an mümkün olmadı. Rao. Sona kadar oynadı. Ceyhan'da kaldı ama top. Orhan. Kayık uzaklaştırdı. Emin Ali. Şimdi Leper Vizeyi hakikaten Abildiz komandosu böyle tekli kazandıracak. Süleyman'ın zərbəsi Akşin. Tekrar zərbə alınmadı. Arda arda zərbələr. Akşin birinci sene bitirdi. Bir neçə dəqiqəli fasilə və sonra oynadığı yerdən devam edəcək. İkinci sene başlayır. Oyun qaldığı yerdən devam edir. Özəri satdırıb ki hesabı 3-1. Davindiz komandası 3-1 hesabı ilə öndədir. Yarasa komandası qarşısında. İncisi'de. Demek olar ki Avendiz komandasının tam üstünün şəraitinde keçen bir. İncisi. Nurali'nin golü var idi. Mehmet'in bir golü var idi. Ve birinci sonlarına yaxın Emin Ali fərqləndi. Fərqi bir qədər azaldı. Ali Kerem Kemra Mehmet Ceyhan Kerem'in kapıya çevirme isteği istediği kim alamadı Nurali yaxşı keçir rəqibini Rauf araya girdi Karşılıklı top etkilerek Kamra Ceyhan Seçmeyi düşe bilmedi kapıdan Zerba Akşi Emin Ali Rauf Emin Ali'nin zerbesi Aslaka top kapının üstüne meydana terk edir Ceyhan, Kamran, ötürmesi geri dəqiq alındı, Kerem'in gerisində qaldı ötürmə. Ceyhan Kerem Ceyhan ve gol Şu paslaşma Ceyhan fərqləndi ve fərq yeniden üçə yüksəldi Hesab 4-1 oldu artık Avendiz komandası 4 Avendiz komandası 1 Mehmet Nurali Mehmet tekrar Nurali ve gol Daha bir gol geldi Avendiz komandasından Hesab artık 5-1 olab. Avendiz komandası fərqi 4-ə yüksəldi. Yaxşı
Rauf. Zərbə. Çünki düşüncəsi top direğin yanından düz meydana tərk etdi. Faik. Keçir bir rəqibini. Zərbə qapıya. Qapına şuar idi, Künsən zərbə olacaq. Rauf. Morali. Yaxşı keçir rəqiblərini və qol gəlir. Rəqib layıq arasında topu keçirdi. Daha sonra kapıya göndərdi topa. Fərq 5-ə yüksəldi. Hesab artıq 6-1 olub. Fərq 5-ə yüksəldi. Bovindis komandası 6. Yarasa komandası 1. Eminəli. Fərrox zərbə. Uğursuz alanda. Əli Rəhman. Zərbəsi yaxşı. İnamlı oynadı qapısında. Eminəli. Fərrox'un gerisində qaldı. Kərəm, Əli Rəhman, təkrar Kərəm. Qapıya göndərmək mümkün olmadı. Faik. Emin Əli. Ərviz Faik. Nurali Əliyə doğru çata bilmədi top Əli. Əmin Əli yerdə qaldı, hakim kobudu qeyd aldı. Keçir bir rəqibini, ötürməsi Kərəm. Əli Rəhman, zərbə və qol. Külün qafəsi yetərsiz qaldı, fərq bir qədər də artır. Sabahı 7-1 olam. Ərvizin qüvvətli zərbəsi topu düşmə meydana tərk edir. Çərçivə düşmə mümkün olmadı. İsmayıl Nazarbəyə topu oyunu daxil edəcək. Nəzərə çatdırım ki, hesab artıq 7-1 olub. Kərəm. Şen uzaqlaşdı orada. Rauf, Fərruxun ön istiqamətində sürətli alıq ötürmə Fərruxu çata bilmədi topa. Atar kimlədir, atar.
Deyin aça sizde deyin aça. Nurali turba verə bilmədi. Servis. Hayda, fora gəlsən qabağa. Bravo. Rəqibinə Pervizin zərbəsi alamada təkrar zərbə cəhdi uğursuz alanda. Rəhman Pərviz təqib edir ona. Faik Rauf. Keçə bilmədi rəqibini. Əli Rəhman. Nurali. Əli Rəhmanın zərbəsi və daha bir qol. Bir qədər də artar. Pərviz İsmail ilə oynadı var da hesab artıq 8-1 olub. Kərəm. Tırməsi keçmədi. Şəhin uzaqlaşır da. Pərviz, Rauf. Rauf'un zərbəsi İsmail. Zərbə. Zərbə və daha bir qol. Hər bir qədər də artar. Çox artıq 9-1 olub. Metis komandası 9, yarısı komandası 1. Topuz ötesi Akşin çobu da oynamıştı Orxan'a karşı. Hakim Akşin'i sarı vergeli cezalandırdı. Ali zərbə və qol. Üçün ölü bağlı idi. Reaksiya verə bilmədi. 9-a yüksəldi. Hesab artıq 11 olub. Avendis komandası 10. Yarasa komandası 1. Son gol kapitan Ali'dən gəldi. Əli Rəhman. Məhməd zərbə alamadı. Dəqiqəli timeout, timeoutu götürən tərəf yarısa komandası olar. Timeout bitti, oyun qalıq edən davam edir. Emin Əliyə, Rauf. Məhməd Orxan. Sərbəstçi Akşin, inamlı oynadı qapça. Əli Rəhman. Tuş gəldi, təkrar zərbə Akşin. Bu zərbəndə dəf etmək bacardı Pərviz. Mazarov, Emin Əli. Gözəl zərbə. Orxan.
götürmək İsmail burada oyuncu dəyişiklə başlı top. Arası komandasında artıq Akşin qapıda deyil, onun yerinə Faik qapıda da. Orxa Rəhmana zərbəsi və qol, Faiqin müdaxiləsi yetərsiz qaldı. Hesab 11-1 olur, Raventes komandası 11, Rasa komandası 1. Morali zərbəsi Faiq dəf etdi. Ala Faiq, yaxşısan, ala. Qorxmaz. Orxan, Nurali və qol. Bir qol gəlir Nurali'dən. Hesab 12-1 oldu. Vendis komandası 12, Vendis komandası 1. Minəli. Rauf zərbəsi keçmədi. Əli Rəhman. Orxan. Ceyonun zərbəsi və daha bir qol gəlir. Savartıq 13-1 oldu. Vendis komandası 13, yarısa komandası 1. Son gol Ceyhan'dan geldi. Orxan ve daha bir gol. Orxan fərqləndi bu sefer. Sabah artık 14-1 olup. Ötürməsi Orxa. Rauf araya girdi. Əli ötürmə. Eminəli uzaqlaşdırdı. Artıq son dəqiqə daxil olmuşuq qarşılaşmada. Hücum sadına nəzər yetirdi. Əksum şansı. Pərviz zərbə indirə biləcəyimi zərbəsi. İsmail təkrar zərbə Rauftan. Səsvəyə düşmək mümkün olmadı. Mişa. Ceyot. Ceyo, Məhməd. Faiq dəf etdi. Ceyonun zərbəsi. Faiqin müdaxiləsi sonrası qapı dirinə dəymişdi. Məhməd. Faiq topu götür, hamın Allah. Hamın Allah vur qapıya. Ləyən sən ki, ləyən. Kərəm. Orxan və qol. Ha, bir gol gəlir. Fentes komandasına. Hesab artıq 15-1 olub. Son cəhdlər. Qarşılaşmada. Fentes komandası 15. Arasa komandası 1. Son ata.
Orxa. Alanma da Faik. Kapıdan zərbə ilə topu ilə daxil edəcək. Fərviz. Ormazın ön istiqamətində uğursuz alanda. Kerem. Seyot. Kerem'in zərbəsi. Hakim qarşılaşmanı bitirdi, bu son zərbə oldu. Avendiz komandası 15-1 hesabı ilə yarısı komandasına qalib gəlir. İki komandanı bu tanrıda uğurlar arzu edir.